Ayaz müəllim, xalq cəbhəsinə demək olar ki, siz həyata vəsiqə verdiniz. Xalq cəbhəsini qeydiyyatdan keçirdiniz. Sonra 90-cı ildə cəbhəçiləri həbsdən qurtardınız. Dustaqxanadan çıxartdınız. Daha sonra onları deputat seçdirdiniz. Və bunlara əsasən siz mənim gözümə xalq cəbhəsinin beşiyini valideyn qayğısı ilə yırğalayan işıqlı insan kimi görünürsünüz. Xalq cəbhəsinin xilaskarı, təəssübkeşi, xalq cəbhəsinin mənəvi atası, yaxaç atası. Hansını seçirsinizsə altından xətt çəkin. Sizi belə adlandırmaq olarmı? Təəssübkeşi zadı yox. Mənim öz marağım var idi. Bunları ümumi xeyrimizə işlətmək. Aha. Aydındır. Da, ümumi xeyrimizə işlətmək. Bəs necə oldu? Bunlar adam olmadılar. Ayaz müəllim, siz xalq cəbhəsi tərəfindən zərər çəkmiş, təhqirlərə, böhtanlara məruz qalmış, nəhayət devrilmiş dövlət başçısı kimi bu qurumu necə xarakterizə edərdiniz? Bunlar necə adamdır? Necə adamlar bunlar ola bilərlər ki, mənə də bərdib işləməyə macal vermədilər? Onlarla nədən danışmaq olar belə olan xalda? Mənim başıma oyunlar açıblar bunlar, təhqir ediblər. Bunlara inanmaq olar. Özə ki, bilirsiniz, çox çobut yolla. İndinin özündə də baxıram, oxuyuram bunların çıxışlarına, deyirəm, adam olmadı siz. De, bəsdir də. Bir dəfə bunu etdiniz, xalqın başını, boyunu açdınız. Nə qazandınız? Qarabağ adı ilə cavab verməlisiniz də bunu. Yəni, nə deyim, heç davam etməyə də ehtiyac yoxdur. Çünki batırıblar hər yeri. İndinin özündə də hədə boğuma gəlirlər, cəmatı incidirlər, söz söylürlər. Axı, bizim ənənəmiz var, biz mürvətli xalqıq, xanımlarımıza sataşmaq, rüsvaçılıqdır, tam rüsvaçılıqdır. Bir də hansı sifətlə bunlar bu məsələlərə yanaşırlar? Sözün doğrusu mən bilmirəm. Ayaz müəllim, o vaxt 1989-cu ildə xalq cəbhəsini sonra tanıdığınız kimi bilsəydiniz, onları yenə də qeydiyyatdan keçirərdiniz? Xeyr. Xeyr. Mənim də hərəkətlərim tənqidə layiqdir. Mən humanist bir adam olaraq mən yaxşılıqla məsələni həll etmək istəyirdim. Mən qisasımı alardım hətta. Hətta. Çünki belə olmuşam, belə vəziyyətdə. Təkcə mənim istirablarımı nəzər çəksəyiniz ailədə. Zülm çəkmişəm. Heç cür mən bunların əməkdaşlığa gedməzdim. İndinin özündə də bunu deməyə əsas var. Aldadıcı hərəkətləri əl atıblar. İnsanları aldatmaq. Siz gəlin bura, firavan yaşayacaq, biz qalib gəlsək, filan şey olacaq, filan şey olacaq. İndinin özündə də səslənir bu ifadələr. Ayaz müəllim, demokratiya uçsuz-bucaqsız bir anlayışdır. Demokratiyaya üstünlük verən hər ölkə rəhbəri, zənnimcə, demokratiyanın həddini o qədər qoymalıdır ki, onun özünü devirməsinlər. O vaxt mən sizinlə tanış olsaydım, mən bu fikri sizə çatdırardım. Və siz demokratiyanın həddini azaldardınız. Demokratiyanın nə günahı var? Demokratiyanın günahı yoxdur. Sizinlə razıyam. Bəlkə günah özünüzdədir. Günah məndə görürsünüz, məndə. Mən deyə bilmərəm, mənim ixtiyarım yoxdur, deyəm sizdədir. Mən yaranmış vəziyyətdən istifadə edib işimi görürdüm. Bacardığım qədər. Əfslər olsun ki, mənə kömək çatmadı. Sağdan, soldan, elə özümüzkilərdən. Elə bir ki, Ayaz Mütəllibov Azərbaycan balası deyil. Mən əməkdaşlığa dəvət etmişəm. Gəlin birlikdə bu çətin devirdə çıxaq. Ondan sonra davam eləyərik. Çox şeyləri siz bilmirsiniz. Elə tutmuşsunuz ki, azadlıq, istefa, azadlıq, istefa. Ancaq azadlıq da var, istefa da ola bilər. Dərd orasındadır ki, bu adamlar heç cür İpə sapa yatmırdılar. Biz hakimiyyətə gələcəyik, bizim proqramımız var, biz
Mütəllibovla işləməyəcək. Bax, bunlara ev də təklif etmişəm. Vəzifə də təklif etmişəm. Ancaq xeyri yoxdur. Yəni, onlar əməkdaşlığa razı olmayıblar. Və hətta mənə zəif bir adam kimi baxıblar. Mütəllibov zəifdir, qorxur. Biz təzyiqə məruz qoymalıyıq iqtidarı, yəni məni. Və məsələmizi həll etməliyik. Ayaz müəllim, sizə elə gəlmirdimi, siz onlarla çox yumuşaq davranırdınız? Bəlkə sərtliyi göstərsəydiniz, onlar başqa cür olardı. Mənim imkanım yox idi. Və mənlə çiyin-çiyinə duran adamlar az idi. Mənim ətrafımda olanlar, məmurların özləri bir neçə stulda əyləşirdilər. Gözləyirdilər ki, nə olacaq, olmayacaq, bizə nə düşəcək. Mən zəif idim ümumiyyətlə, heç nəyimiz yox idi. Mənim milis amanımdan başqa heç nə yox idi. O da sizə xəyanət etdi sonda. Rövşən Cavadov qapını açır, gəlir hələ bir kest də verir. Kabinetə, sizin kabinetə. Я хочу вам доложить, что я на той стороне. Yəni, mən sizə məruzə edirəm ki, mən o tərəfdəyim, yəni cəbhə tərəfində.